Su filtrləri vaxtında dəyişdirilməyəndə təhlükə mənbəyinə çevrilə bilər. Çirkli filtrlər suyu təmizləmək əvəzinə zərərli maddələri suya buraxır. Mütəxəssislər xəbərdarlıq edir. Vaxtında dəyişdirilməyən qurğu sağlamlıq üçün ciddi təhlükədir. Su filtrləri bir çox evdə istifadə olunur. Məqsəd isə suyu daha təmiz hala gətirməkdir. Amma düzgün istifadə olunmadıqda gözlənilən nəticəni vermək əvəzinə zərər verə bilər. Vaxtında dəyişdirilməyən filtr çirk, bakteriya və zərərli maddələrə səbəb olur. Bəs vətəndaşlar su filtrlərinin düzgün istifadəsi ilə bağlı nə dərəcədə məlumatlıdır? Çalışırıq ki, 6 aydan sonra dəyişək. Doğrudan da həqiqətən baxırsan, onun içərisində o qədər lil, ən çox da o çöküntü materialları çox olur. Çirkli sudur da, gəlir ki, biz filtr qoymuşuq, təmiz su içək. Əgər onu təmiz eləmiriksə, yəqin ki, yığılır, qalır. 6 ay yox, hardasa il ərzində bir 10 aya, 11 ay dəyişirik. Ona görə ki, bizim evdə adam sayı çox azdır. Biz düşünürük ki, bu yəni normada əgər 6 ay hesablanırsa, bu bizə 9-10 aya bəs eləyir. Mütəxəssislər isə xəbərdarlıq edir. Çox və ya az istifadə edilməsindən asılı olmayaraq, filtrlər sağlamlıq üçün ciddi təhlükə mənbəyinə çevrilə bilər. Çünki qurğunun daxilində mikroorqanizmlər inkişaf edir. Çirkli filtrlər vaxtında dəyişdirilməyəndə suyun keyfiyyəti azalır. Nəticədə bakteriyalar çoxalır, suyun dadı dəyişir. Əsas təmizləmə aparan filtr, onun ana filtr sayılan membran filtrdir. Yəni, bu önləyici filtrlər vaxtında dəyişilməlidir ki, yəni 6-8 aydan bir ki, membran filtrinin ömrü daha da uzansın. Əks halda filtrlər vaxtından tez dolmaq halları yaşanır. İstifadəçini daha çox xərcə salır. Eyni zamanda da orada olan mikrobakteriya viruslar katizlərin tərkib hissəsində qalır və müəyyən müddətdən sonra biz istifadə zamanı onların bizə müəyyən zərərlər ola bilər. Filtri yalnız heç istifadə edilmədiyi halda dəyişdirməyə ehtiyac yoxdur. Su ilə təmasda olan qurğu 6-8 ay müddətində dəyişdirilməlidir. Əks halda içdiyimiz su zəhərə çevrilə bilər. Gülnisə Əfkari, Rahib Səfərov, Şəhriyar Əhmədli, Mələk İnqilablı, ATV Xəbər.